oğlum da oxuduğu məktəbdə açılandan inanın ki, bütün uşaqlar günə bir 4 nəfər, 3 nəfər bunlar xəstələnirlər. Amma vəziyyətlər də necə olur? Halsızlıq, qızdırma, ishal və kəskin qaytarmaqdır. Bunun qarşısını necə almaq olar? Körpələr qidalandıqda onları məcburi olaraq qidalandırmaq olmaz. Qidaya qarşı bir maraq oyatmaq lazımdır. Səhər yeməyində bilirsiniz ki, bir çox uşaqlar daha çox şirniyyata üstünlük verirlər. Səhər yeməyində nə yeməlidir ki, uşaq ki, bu onun orqanizminə xeyirli olsun? Bəzən görürsüz ki, körpələr tam oynayır və yaxud da ki, nəsə bir işlə məşğuldur, ya çöldə gəzir, o zaman onu yedizdirirlər və s. Bu doğru deyil. Son vaxtlar deyirlər ki, kimin orqanizmində zilal çoxdursa, o heç vaxt xəstələnməyəcək. Bəzi adam körpənin 1 yaşına qədər heç yerə belə qoymağını qorxur ki, ona soyuq olar ya və yaxud da oradan nəsə bir şey yoluxa bilər və s. Körpə özü yerdə öz fiziki iməkləməlidir, müəyyən məsafələri keçməlidir. Ondan sonra əşyaları tanımaq üçün toxunmalıdır əşyalara və s. Bu şəkildə onun həm psixiki inkişafı, həm fiziki inkişafı getməlidir. Bir də son vaxtlar uşaqlarda daha çox bu el arasında bizdə SDVQ, amma bizdə isə DÇHP, yəni diqqət çatışmazlığı və hiperaktivlik problemi, sindromu var. Bu nədən yaranır? Müalicəsi var ya yoxdur? Salam əziz dostlar, bugünkü podkastımız uşaqlara aiddir. Uşaqlara və onların xəstəlikləri barədə bugün danışacağıq. Biz nə etməliyik ki, uşaqlar tez-tez xəstələnməsinlər və yaxud da xəstələniblərsə, hansı qaydalara riayət etməliyik ki, onları tez ayağa qaldıraq və daha sonra da virusa tez-tez yoluxmasınlar. Bu və digər suallarımızı bugün mənim qonağım cavablandıracaq. Qonağım isə tibb üzrə fəlsəfə doktoru, pediatr, neonatoloq Sevda xanım Əsədovadır. Xoş gəlmisiniz. Xoş gördük. Çox təşəkkür edirəm dəvətiniz üçün. Biz təşəkkür edirik. Sevda xanım, artıq məktəblər başlayıb. Artıq uşaqların necə deyirlər, birlikdə yığılmağa bir səbəb var. Bilirsiniz ki, məktəblər başlayıblarsa mütləq burada xəstəliklər də başlayıb. Siz məndən daha yaxşı bilirsiniz. Mənim də uşağım məktəbə getdiyi üçün bunu, necə deyirlər, bunun şahidi oluram. Nə edək ki, uşaqlarımızı qoruyaq, xəstələnməsinlər. Ümumiyyətlə, çox doğru buyurdunuz ki, artıq xəstələnmənin daha intensivliyinin artması, yəni viral infeksiyaların daha çox yayılması olan bir devir başlayır. Bu da körpələrin məktəblərə getməsi, bağçalara getməsi və s. ümumi uşaq kollektivlərini daha sıx, yəni daha intensiv getməklərindən bağlı körpələrin təbii ki, xəstələnməsi artır, xəstələnmə sayı artır. Ümumiyyətcə, əgər hansısa bir körpə ilk olaraq bağça həyatına və yaxud da ki, məktəb həyatına başlayırsa, onlarda xəstələnmə biraz digər uşaqlara görə daha çox olur, daha tez-tez rast gəlir. Çünki onlar ev mühitindən digər bir mühitə keçirlər və bu mühitdəki olan flora ilə hələ tanış deyillər. Ona görə bunların immun sistemlərində bir qədər zəiflik deməyək. Yəni ki, immun sistemləri bunlara uyğunlaşana qədər körpələrdə belə bir təkrarlanan infeksiyalar olur. Sadəcə biz nə etməliyik? Biz mütləq körpələri hazırladıqda, mütləq bağça önümü, məktəb başlamadan öncəmi körpələri mütləq bir kiçik bir check-updan keçirmək lazımdır. Bu, onların ümumi təhlillərinin aparılması, məsələn, orqanizmlərində hansısa bir yolunda getməyən nəsə bir problem varsa, o problemləri mütləq məktəbə qədər artıq bu kollektivlərə getmədən öncə aradan qaldırmaq lazımdır. Bu birinci addımdır ki, körpə bu kollektivlərə getdikdə artıq bunun üçün hazır olmalıdır. Digər tərəfdən məktəblərin başlaması, yaz sezonumuzun, yəni ki, yaz dövrimizin başlaması ilə bağlıdır və bu devirdə də viral infeksiyalar daha aktiv olduğu üçün
İstər-istəməz körpələr bu kollektivdə və viral infeksiyalar bildiyimiz kimi çox faizi hava damcı yolu ilə keçdiyi üçün təbii ki, bu kollektiv gedilən yerlərdə təbii ki, uşaqlar daha tez yoluxur. Tez-tez xəstələnən uşaqları götürdükdə bu bəzi körpələrimiz var ki, onların immun sistemi zəifdir. Bunların xəstələnməsi ildə 7-8 dəfədən çox olursa, biz artıq söyləyirik ki, bu körpə tez-tez xəstələnən körpədir. Amma il ərzində 7-8 dəfəyə qədər körpələrdə xəstələnmə müşahidə oluna bilər. Yəni viral üst tənəffüs yollarının iltihabı görülə bilər. Biz nə etməliyik ki, körpələrimiz daha dayanıqlı olsunlar, daha immun sistemləri möhkəm olsun. Bunun üçün ilk öncə körpələri dediyim kimi hazırlayırıq. İkincisi isə körpələrimizin ümumiyyətcə sosial rejimlərini, yəni ki, günlük həyat rejimlərini bir qədər düzənə salmağımız lazımdır. Misal üçün körpələrimiz düzgün qidalanmalıdır. Hər şey başlayır düzgün qidalanmanın təşkilindən. Düzgün qidalanma dedikdə bu bir tək güclü qidalanma. Yəni bəzi valideynlər düşünür ki, körpə nə qədər çox yesə, nə qədər kalorili yesə, bir o qədər onun immun sistemi yaxşı olar. Amma bu təəssüf ki, belə deyil. Körpə onun ehtiyacı olduğu qədər yeməlidir. Yəni bu orqanizmin nə qədər kaloriya ehtiyacı varsa, bir o qədər qidalanmalıdır. Nə onun üstündə qidalanmamalıdır, nə ondan az qidalanmamalıdır. Və qida növümüzü eyni tipdə qidalar seçilməməlidir. Qidaların içində mütləq proteinlə zəngin, karbohidrat da olmalıdır, yağlar da olmalıdır, minerallar da olmalıdır, vitaminlər də olmalıdır. Yəni qidalar elə seçilməlidir ki, onun tərkibində bütün bu kompleksin hamısı əhatə olunmalıdır. Lazımi vitaminlər olsun. Bəli. Baxın, indi biz bunları deyirik, amma bir çox valideynlər bilmirlər ki, misal üçün hansı qidanın tərkibində mineraldır, hansı qidanın tərkibində protein var. Baxın, biz belə daha xırdalaya bilərik. Səhər yeməyində bilirsiniz ki, bir çox uşaqlar daha çox şirniyyata üstünlük verirlər və valideynlər də deyirlər ki, nə yeyir yesin. Əsas budur ki, yesin. Səhər yeməyində nə yeməlidir ki, uşaq ki, bu bunun orqanizminə xeyirli olsun? Daha çox səhər yeməklərində protein dediyimizdə bu yumurta ola bilər, süd məmulatları ola bilər. Hansısa bir ət məhsulunu səhər yeməklərində çox istifadə etməyə biz alışqın deyilik. Ona görə daha yaxşı olar ki, yumurta, süd məhlulları, yağ da olmalıdır. Kərə yağı da olmalıdır, istifadə edilməlidir. Karbohidratlardan çörək ola bilər. Kiçik bir dilim bisküvi də yeyə bilərlər. Yəni ki, bu məktəbə getməmişdən öncə körpələrin bu şəkildə bir qidalanmasını təşkil etmək olar. Buğdalılar ola bilər, məsəl üçün hansısa bir sıyıqlar hazırlanıb verilə bilər. Günorta yeməyinə bəs? Günorta yeməyindən daha çox ət, tərəvəz tərkibi olan və ara yeməklərində meyvə istifadə edə bilərlər. Bunlar da çox uyğun olur. İndiki uşaqlar daha çox burgerlərə üstünlük verirlər. Yəni fast foodlar, ümumiyyətlə fast foodlar bu belə deyək, əsrin bəlası deyək, bəlasıdır. Çünki içində olan, tərkibində olan dadlandırıcılar, müəyyən. Bunlar təbii ki, o qidanı daha sevdirir körpələrə və körpələrə. Asıllıq yaradır. Bəli, müəyyən qədər körpələrin o qidalara bir belə deyək, istəyi, ondan sonra marağı, bir də biraz valideynlər də onu körpəni oradan qaçındırdıqda, az verdikdə və s. körpələrin daha da çox bu qidalara maraqları olur. Bəli. Amma bu hamısı disiplindən asılıdır. Mən hesab edirəm ki, qidalanma disiplini körpə artıq çox balaca olduqda, yəni ki, belə deyək, ilk 3 yaşına qədər qida disiplini tamamilə, yəni qida mədəniyyəti, qidalanma mədəniyyəti artıq körpədə tam formalaşmalıdır. Və bundan ötəri valideynlər məsələn qidalanmanın zamanları, mütləq qidalanma zamanı
ailə süfrədə oturulması, hamının birlikdə qidanı qəbul eləməsi. Bu mədəniyyətlər 3 yaşına qədər otuzdurulanda və əgər körpəni aparıb o fast foodları, o belə deyək, zərərli qidaları alışdırmayanda körpə heç onları tanımır və onlara qarşı bir marağı da olmur. İstifadə olunum və qidanın belə deyək, rasionlarında bütün tərəvəzlər, meyvələr, ondan sonra protein tərkibli olsun qidalar, yəni hamısı zəngin olanda qidanın, süfrənin zənginliyi, onların tərkibində olan hər bir şeyi valideynlər artıq öncədən nəzərə alıb və o şəkildə təqdim edəndə körpəyə, körpə artıq bu qidaları yeməyə alışqın olur, onları hansı qaydada yeyiləcəyini görür və sonrakı həyatında da qidalanması o şəkildə özü də böyüdükdə bu qidalanma disiplini onda qalır. Bəzən görürsünüz ki, körpələr oynayır və yaxud da ki, nəsə bir işlə məşğuldur, ya çöldə gəzir, o zaman onu yedizdirirlər və s. Bu doğru deyil. Bu, o körpədə bir qidalanma prosedurunu belə tam formalaşdırmır. Və ən çox vacib olan faktorlardan da biridir ki, körpələr qidalandıqda onları məcburi olaraq qidalandırmaq olmaz. Qidaya qarşı bir maraq oyatmaq lazımdır. Körpə onu özü yeməlidir. Və yaxud da deyirlər artıq 1 yaşının üstündə olanda qida körpə artıq tam sərbəst qaşığı, çəngəli istifadə etməyə bacarmalıdır. Bu təbii ki, körpələrə ayrılmış xüsusi qaşıq, çəngəldən istifadə olunmalıdır ki, zədə verməsin özünə. Bu şəkildə, yəni körpəni artıq öyrətmək lazımdır ki, o özü qidalansın. Özü qidalanan körpələr qidaya qarşı daha çox maraqları olur və onu özləri icra etdikləri üçün o onlar üçün bir maraqlı bir proses kimi baş verir. Amma körpəni valideyn qidalandıranda bu artıq onun üçün belə xoşa gəlməz bir hava, xoşa bilməz bir havadır. O orada sıxılır ondan sonra. Bəzən görürsünüz ki, ən zərərli faktorlardan da biri qidalanarkən körpəyə hansısa bir cizgi filminin açılması, hansısa bir telefonda bir şeyin izlənməsi və s. Bunlar yəni ki, körpəyə çox ziyandır. Və Sevdə xanım, yəni siz artıq səhər yeməyini və günorta yeməyində təxmini uşaqlara və valideynlərə buradan dedik. Yəni meyvələri də istəyərdim toxunaq. Yəni hal-hazırda hansı meyvələri valideynlər uşaqlarına yedizdirməlidirlər? Bəzən deyirlər hansı varsa onu yedizdirirəm, amma bir çoxları da deyir ki, mövsüm meyvələri yesələr daha yaxşı olar. Bunu çox düz qeyd etdiniz. Çalışmaq lazımdır ki, mövsüm meyvələri yesin körpələr. Niyə mövsüm meyvələri? Çünki digər meyvələr mövsümə uyğun olmayanda onları yetişdirmək üçün müəyyən vasitələrdən istifadə olunur və bu yenə də qatqılar. O meyvənin faydasını bir qədər azaldır. Amma təbii yolla yetişdirilmiş meyvələr havada ondan sonra lazım olan cür yetişdirilmiş meyvələrdən təbii ki, mövsümə uyğun istifadəsi onun körpəyə də bir xeyri var və orada vitaminlər də daha təbiidir. Yəni buradan elə valideynlərə də deyək ki, marketlərə də indi çoxdur da bu meyvə və tərəvəzlər. Bəzən seçəndə də adam ən qəşəngini seçmək istəyir. Amma deyirlər ki, ən balacasını, çirkin becərini daha seçsələr, onun tərkibində vitamin daha çox hesab olunur, yəni sayılır, nəinki ən gözəli. Təbii ki, təbii yetişdirilmiş meyvələr, təbii yetişdirilmiş tərəvəzlər, bunları indi valideynlər də artıq onların fərqini hiss edirlər, fərqini bilirlər. Təbii ki, çalışmaq lazımdır. Maksimal olaraq yerli meyvələrimizdən istifadə etmək. Və Sevdə xanım, məktəblərdən danışdıq, məktəblərin açılmasına, xəstəliklərdən danışdıq. Açılandan inanın ki, bütün uşaqlar 4 nəfər, günə bir 4 nəfər, 3 nəfər bunlar xəstələnirlər. Amma vəziyyətlər də necə olur? Halsızlıq, qızdırma, ishal və kəskin qaytarmaqdır. Yəni bir çoxları da hamı deyir ki, bu hansısa bir virusdur,
Çünki müalicə olunurlar. Bir gün təsəvvür eləyin ki, durmadan qaytarırlar. Hamısında da vəziyyət eynidir. Və ikinci gün, üçüncü gün görürlər ki, uşaq yaxşıdır, yenidən məktəbə yollayırlar, amma hardasa bir 4 gündən sonra vəziyyət yenidən təkrarlanır. Bunun qarşısını necə almaq olar? Ümumiyyətlə viral infeksiyaların simptomatikası belədir ki, bu körpələrdə hərarətin yüksəlməsi, halsızlıq, qidaya qarşı bir yəni həssaslıq, ondan sonra qusma, ishal, bunlar hamısı viral infeksiyalarda izlənilən bir simptomlardır. Təbii ki, viral infeksiyalarda müxtəlif olur və onların hər birinin özünün klinikası var. O klinikaya uyğun da viral infeksiyaların bir gedişatı var. Təbii ki, nə etməliyik? Körpəmizdə hansısa bir xəstəlik əlamətləri gördüyümüzdə mütləq ilk öncə pediatra müraciət etmək lazımdır. Çox vaxt valideynlər artıq uşağım böyüyübdür, mən bilirəm ona nə eləmək lazımdır. İlk illərində çox risk etmirlər, amma körpə biraz böyüdükdə indi onlar üçün artıq 6-7 yaşında olanda artıq bu böyük uşaqdır, mən artıq bilirəm. Və yaxud da bu mənim artıq ikinci, üçüncü uşağımdır, mən artıq mən digər peşəkaram. uşaqlarıma da eynisini istifadə edirdim fikri ilə. Bəzən görürsünüz ki, özləri müalicəyə başlayırlar, müxtəlif antibiotiklərdən istifadə edirlər, lazımsız dərmanlar verirlər körpəyə və bunun nəticəsi gətirir artıq bu klinikanın gedişatını da pozur. Yəni ki, bəzən körpə gəlir, biz onu virus infeksiyasından mı müalicə edəcəyik və yaxud da aldığı dərmanların fəsadından mı? Vəziyyəti daha da çətinləşdirir. Vəziyyəti daha da çətinləşdirir. Ona görə ilk öncə tövsiyəm odur ki, mütləq körpəni izləyən bir pediatrları mütləq ki var. Ora müraciət etsinlər və qərarları pediatr professionallar versə daha doğru olar. İkinci, körpədə artıq bu əlamətlər varsa, dediyim kimi artıq körpə tamamilə sağalmadan çalışsınlar ki, məktəbə göndərməsinə, nəinki məktəbə, bağçaya və yaxud da hansısa bir kollektivə gedirsə körpə, çalışsınlar ki, körpəni tam sağlam görmədən göndərməsinlər. Nə qədər müddət olmalıdır? Bax, O müalicə müddət uşağa dövrü. görə dəyişə bilər, amma viral infeksiyaların bilirik ki, inkubasiyon devri var, aktiv devri var, sağalma devri var və s. Bunlar 14 gün hamısı olur, birlikdə çəkə bilər, 10 gündə çəkə bilər, Aha. 14 gündə çəkə bilər. Bəzi infeksiyaya görə dəyişir. Bir də bu xəstəlik, misal üçün uşaqlar tutulanda, valideynlər əgər ki, uşağı gəlirsə evə, halsızlığını görürlər və qızdırmasını qalxmış görürlərsə, heç ölçmədən bir də görürüz ki, tez qızdırma salan dərman, xüsusi bir dərmandan istifadə eləyirlər. Yəni nəyi gözləmək lazımdır? Qızdırmanın səviyyəsi neçə olmalıdır ki, artıq dərmanla müdaxilə olunsun? Körpənin yaşından çox şey asılıdır və körpənin əgər bir öncə körpədə febril qıcolmalar deyirik, olmayıbsa, o körpəni tam 38 dərəcəyə qədər gözləmək olar. Körpənin qızdırmasının qalxmağı nə deməkdir? Onun orqanizmasında gedən müəyyən bir mübarizə prosesləri var. 38 dərəcənin üzərinə qalxdıqda artıq 38-i gördüyümüzdə artıq biz körpəyə qızdırma salıcı istifadə edirik. Dediyim kimi bunu da təyin edən hər uşaq o digər bir uşağın təkrarı deyil. Burada bu konkret bu cürdür demək biraz çətindir. Çünki körpəni gördükdə, onun ümumi vəziyyətini dəyərləndirdikdə, bəzən körpələr var ki, heç yüksək qızdırmırlar. O körpənin xüsusiyyəti elədir. O çox yüksək qızdırması olmur. Amma xəstəliyin gedişatı o körpədə daha ağır gedişatı ola bilər. Bəzi körpələr var ki, çox tez hərarətləri 39-40-lara qədər qalxa bilər. Təbii ki, bu viral infeksiyanın intensivliyindən də asılıdır və çox səbəblər var. Ona görə deyirəm, yaxşı olar ki, bütün qərarları körpənin həkimi ilə birlikdə versinlər və qızdırma salıcını təbii ki, ev şəraitində də vermək olar. Ev şəraitində qızdırmanın salıcısını vermək, bol mayi içirmək, bu ilkin viral infeksiyalarda göstərdiyimiz yardımlar bunlardır. Bu şəkildə, yəni ki, körpəni izləmək olar, amma mütləq dediyim kimi mütəmadi öz həkimlərindən danışaraq bunu
davam etməlidirlər. Bir də Sevda xanım, bilirsiniz ki, yəni bu COVID xəstəliyindən sonra artıq hər bir valideyn özünə elə bir ki, qoruma altına alıb, hamı evinə vitamin D alıb və fikirləşirlər ki, uşağı bütün xəstəliklərdən, bütün viruslardan qorunmuş olurlar. Və onun heç dozasını da bilmirlər, uşaqlara nə qədər, hansı yaşda, nə qədər doza qəbul edilməlidir. Yəni bu haqqda istəyərdim ki, qısaca olaraq bizim valideynlərə Ümumiyyətlə vitaminlər bizim belə bir xüsusiyyətimiz var. Bir çox valideynlərimiz siz də qeyd etdiyiniz kimi düşünürlər ki, nə qədər çox körpəyə vitamin versələr, biri o qədər bunu xəstəlikdən qorumuş olmalıdır. Bu çox yanlış bir təsəvvürdür. Vitaminlər sadəcə həmin vitaminin çatışmamazlığı olduqda təyin edilir. Yəni əgər bir körpədə hipovitaminoz varsa, yəni ki, vitamin D-sində tutalım ki, konkret vitamin D-ni söylədiniz, vitamin D əskikliyi varsa və bunun simptomatikası varsa, mütləq qanında da təyin ediləndə vitamin D-nin aşağı səviyyədə olması görünürsə, o zaman bunu həkim onun dozasını o körpəyə görə hesablayıb və o şəkildə təyinat yazıb verilməlidir. Vitamin D-nin çoxluğu, yəni ki, çox vitamin D versək də təbii ki, ziyandır, az olmağı da ziyandır. Yəni ki, vitamin D-nin çox verilməsi o özü də müəyyən bir fəsadlara gətirib çıxara bilər. Misal üçün hansı fəsadlar yaradır? Qıc olmaya qədər gətirib çıxarda bilər və körpənin sümüklərinin vaxtından əvvəl bağlanmasına, yəni deyirik biz, vaxtından əvvəl sümükləşmənin getməsinə və qısa boyluğun yaranmasına, böyrəkdə kalsinatların yaranmasına və digər kimi bir sıra patologiyalara gətirib çıxara bilər və ona görə də bu çox ciddi bir dərmandır. Vitaminlər də kimyəvi dərman vasitələridir. Yəni biz öz körpələrimizi onlarla zəhərləyə bilmərik. Yəni ki, dediyim kimi mütləq edilməlidir, həkim baxmalıdır. Əgər körpənin hansısa bir defisiti varsa, yəni hansısa bir çatışmamazlığı varsa, o vitamin hesablanıb həkim tərəfindən təyin olunmalıdır. Bu şəkildə qəbul etmək, elə bil ki, biz tutalım ki, bizim təzyiqimiz normaldır, amma biz təzyiq düşürücü içirik. Ki bizim təzyiqimiz normal qalsın. Bu biraz doğru bir yanaşma deyil. Və Sevda xanım, yəni bugünkü, yəni indiki zəmanədə ümumiyyətlə bolluqdur. Amma bolluq bu demək deyil ki, bütün xeyirli, belə deyək də, ərzaqlarla bolluq. Bura əlbəttə ki, xeyirli və xeyri olmayan bir ərzaqlar da var, xüsusilə uşaqlar üçün. Nəyi valideynlər nəzərə almalıdırlar ki, o qidanı uşaqlardan daha uzaq tutsunlar? Qidalama prosedurunda mütləq körpənin günlük rasionunda zülal, misal üçün nədə o olur? Zülal dediyimiz kimi ətdir, yumurtadır, süd məhsullarıdır. Bunlarda sonra paxlalılardır. Bunlarda zülal var və mütləq bizim rasionumuzda zülal, yağlar, karbohidratlar düzgün istifadə olunmalıdır. Məsələn, körpə yeni doğmuş olduqda ya 1 yaşına qədər olduqda bunlar mamalar deyirik də, biz o mamalarla qidalanırlar və bunların tərkibi artıq hesablanıbdır. Onun üzərinə verilən digər yanaşı qidaları da artıq həkimlər hesablayıb verirlər deyə 1 yaşına qədər uşaqların qidalanmasında ciddi problem olmur. Əsas problemlər başlayır artıq birbaşa ümumi stola keçəndə. Yəni artıq körpələr valideynlərlə eyni masada, eyni cür qidadan istifadə etdikdə, bəzən ailənin ağız dadına uyğun olaraq körpəni qidalandırmağa başlayırlar. Çox yağlı, çox baharatlı, çox duzlu və bu şəkildə qidalardan istifadə etmək olmaz körpələrə. Çünki onların fermentativ imkanları çox zəifdir. Onların və bəzən deyirlər ki, mən körpəmə
tutalım ki yedizdirdim, məsələn, xaş da verirəm, tutalım kebab da mənim körpəm yeyir, çox da rahat yəni həzm edir. Bəzən görürsüz ki, valideynlər bundan öyünürlər. Amma bu həmin an üçün o körpə bütün potensialını, yəni ki, nə qədər bacarırsa o fermentləri ifraz edib onu həzmə verə bilər. Amma bu onun potensialını tükətir. Yəni ki, o mədə bağırsağında müəyyən sonradan yarana biləcək bir xəstəliklər törədir. Siz onu bilə bilmirsiniz ki, nədən irəli gəldi. Ona görə də körpənin qidası düzgün təşkil olunmalıdır və o təşkildə də dediyim kimi bütün hər bir ingredient mütləq lazımi səviyyədə olmalıdır. Bunu da yenə də öz həkimlərinlə məsləhətləşərək yeni qidaları körpələrə verdikdə artıq düzgün bir tövsiyə, düzgün bir professionallardan aldıqları məsləhətlərlə etməlidirlər. Məsəl üçün siz dediniz ki, yəni mən istəyərdim daha açıq şəkildə deyək ki, böyüklər hansı yemək xaş deyirsiniz verirlər uşaqlara, sonra nə hansı yemək olmaz ki, məsəl üçün bundan gözləməlidirlər ki, bax nə olsun ki, uşağı istəyir və yaxud da siz ona qaşığı uzadırsınız, o yeyir, o ona ziyandır. Qeyd etdiyim ki, çox qarışıq qidalar, çox yağlı, çox baharatlı qidalar. Çünki dediyim kimi, bəzi böyüklərimiz də var ki, məsələn, onlar da çox qidalarına fikir verirlər, düzgün qidalanırlar. Düzgün qida nə deməkdir? Dediyim kimi, hər bir ingredientin lazımi qaydada, lazımi səviyyədə olması miqdarı. Bu böyüklərə də aiddir. Yəni böyüklər də çox düzgün qidalanmayanda onlarda da müxtəlif problemlər yaranır və o problemlər həmin qidanı yedikdə yaranmır. Bir müddət sonra artıq özünü biruzə verməyə başlayır. Bəli, eyni də uşaqlarda da o şəkildədir və ona görə də ilk öncə özümüzü disiplinli tutacağıq, özümüz düzgün qidalanacağıq və körpəmizi də ümumi masaya keçirdikdə artıq o körpəmizdə o qidalar da tərbiyə olunaraq və sonrakı həyatında da o şəkildə qidalanmağına davam edir. Burada konkret qidanın adı deyil. Məsəl üçün konkret hansısa bir qidanın, məsələn, hansısa bir yemək növünün verməyin deyilmir. Deyilir ki, bu verilirsə, məsələn, biz də tövsiyə edirik, bulyonda suplar verə bilərsiniz. Amma bu bulyonu gedib, biri var biz yəni çox intensiv bir bulyon verək, bir də var ki, bu körpəyə uyğun olan bir səviyyədə verilsin, yüngül verilsin. Çünki biz qeyd etdiyimiz kimi, ət də olmalıdır, rasionda yağ da olmalıdır, şirin də olmalıdır. Körpə bu şirini mütləq almalıdır. Bəzən deyirik, şirniyyatdan tamamilə yox, şirniyyatdan da tamamilə yəni ki, təcrid etmək lazım deyil körpəni. Bu onu da almalıdır. Amma hər şeyin bir miqdarı, bir səviyyəsi var və onun qəbul etmə zamanı var. Məsəl üçün, axşam hansı qidaları qəbul eləyəcək, axşam daha yüngül qidalar, daha tez həzmə verilən qidaları qəbul eləyəcək. Günün birinci yarısında artıq daha intensiv qidalana bilər körpə. Ara yeməklərdə meyvələrdən istifadə etmək olar və s. Bir də Sevda xanım, yəni son vaxtlar deyirlər ki, kimin hansı uşaqda və yaxud da böyüklərə də bu aiddir ki, kimin orqanizmində zilal çoxdursa, o heç vaxt xəstələnməyəcək. Əslində bu kəlmə hardan irəli gəlir? Zülallar əsasən immun hüceyrələrin əsasını belə deyək də, stakinlərimizdir, immunitet göstəricilərimizdir. Bunları təşkil edən əsas maddə zulaldır. Amma bu təkrar edirəm eyni sözləri ki, yəni zülal qəbul olunmalıdır təbii ki və düzgün qidalanmanın içində zülalın yeri məsəl üçün nə qədərdirsə bir o qədər istifadə edilməlidir. Məsəl üçün bir dəfəyə belə deyək də, gün ərzində hər gün 5 dənə yumurta yesəm və yaxud da nə qədərsə yəni ki, o doğru deyil. Doğru deyil təbii ki. Körpəyə məsələ yumurta verilməsinin də qaydası
ondan sonra indi o yaşına görə, çəkisinə görə bu şeylərin hamısı. Biz bir şey də qeyd etməliyəm ki, körpələr mütləq o dediyim kimi pediatr nəzarətində olmalıdır. Onların çəki artımları, boy artımları, onların ildə ən azından heç olmasa bir dəfə ümumi biokimyəvi təhlillərinin nəticələri artıq bizə o informasiyanı verir ki, yəni bu körpə düzgünmü qidalanır, bu körpə hansı şəraitdə böyüyür və yaxud da ki, bir tək qidalanma. İndi biz ən çox qidalanmadan danışdıq, ona görə onu ondan başqa qidalanmadan başqa uşağın düzgün inkişafı üçün, düzgün immunitetinin, yəni ki, xəstələnmələrdən də danışdıq. Yəni düzgün immunitetin formalaşması üçün bir tək qida deyil. Mütləq onun məsələn havada gəzməsi, fiziki aktivliyi, bunların çox böyük stressdən uzaq olması, körpənin məsələn əgər bir evdə pasiv, yəni körpə hər zaman belə deyək də siqaret çəkilən istifadə olunan bir ailədə böyüyürsə, onun immun sistemi ona da bağlı olaraq o da pasiv istifadəçi sayılır və yəni evdə əgər kimsə zərərli maddələrdən istifadə edirlərsə, əsasən də bu tüstüyə aiddir. O zaman körpənin xroniki xəstəliklərə yol açmış oluruq və ona görə də körpə aldığı qidanı, aldığı enerjini mütləq istifadə etməlidir, sərf etməlidir və bu da onun fiziki aktivliyidir. Yəni ki, bu hər şeyi qidanın üzərində də tutmayaq. Məsələn, qidanı düzgün qidalanır hər bir şey, amma körpə yerindən tərpənmir, bütün günü qucaqdadır. Bəzi adam körpənin 1 yaşına qədər heç yerə belə qoymağını qorxur ki, ona soyuq olar ya və yaxud da oradan nəsə bir şey yoluxa bilər və s. Amma bu doğru deyil. Körpə ümumiyyətcə 6 ayından artıq tamamilə yerə qoyulmalıdır. Körpə özü yerdə öz fiziki iməkləməlidir, müəyyən məsafələri keçməlidir. Ondan sonra əşyaları tanımaq üçün toxunmalıdır əşyalara və s. Bu şəkildə onun həm psixiki inkişafı, həm fiziki inkişafı getməlidir. Bir də son vaxtlar yəqin ki, siz də bilirsiniz ki, uşaqlarda daha çox bu el arasında bizdə SDVQ, amma bizdə isə DÇHP, yəni diqqət çatışmazlığı və hiperaktivlik bu problemi, sindromu var. Bu nədən yaranır? Müalicəsi var ya yoxdur? Bu haqqda istəyərdik. Diqqət əskikliyi sindromu bu son vaxtlar ən çox belə deyək, nevroloqlar tərəfindən, psixiatrlar tərəfindən bəzi körpələrə hətta psixiatra qədər göndərmək məcburiyyətində oluruq. Bu əsasən özünü nə ilə biruzə verir? Bu xəstəlik, bu bir körpənin impulsiv olması, aşırı dərəcədə aktivliyi, bir işi başlamadan, yəni bitirmədən buraxmaqları, diqqətini cəlb eləməməsi, körpə ilə ünsiyyətə girməkdə çətinlik, yəni ki, onu ancaq öz fikri maraqlıdır. Yəni ki, öz elədiyi iş, hansısa bir iş ilə oynayırsa, hansısa bir oyuncaqla oynayırsa, onu atır, gedir, ondan sonra digərini götürür, onu atır, sonra o birisinə keçir. Yəni bir oyuncaqla belə axıra qədər bitirmir. Bir neçə müddət oynaya bilmir. Yəni belə körpələr sonrakı həyatlarında məktəbdə də diqqət əskikliyi olur və özlərini tam potensiallarını aça bilmirlər və bu şəkildə də onların belə deyək, akademik başarıları da çox aşağı olur. Ümumiyyətlə həyatda da bir işi görüb o işi axıra qədər çatdıra bilmirlər və s. və belə körpələri biz əsasən artıq 1 yaşına qədər pediatrlar 1 yaşına qədər artıq görürlər. Amma Sevda xanım, yəni bu
körpə vaxtından başlayır, yoxsa müəyyən bir yaşdan sonra da bu başlaya bilər? Bu başlaya bilər, belə deyək, müəyyən yaşdan sonra bu diqqət əskikliyi daha çox bu sinir sisteminin Pozulması mı? bir pozulmasıdır, belə deyək. Hı hı. Bir pozulmasıdır və o pozulma daha çox bizim ilk 1 yaşımızda da bir üzə verir və ilk 1 yaşımızda biz bunu hiss etdikdə bu körpələri mütləq nevroloqa yönəldirik və nevroloq onları korreksiya eləyir. Hı hı. Son vaxtlar daha çox ünsiyyət problemləri, onlar da həmin o hiperaktivliyin bir qolundan biridir. Ünsiyyət problemləri yaranır. Körpələr göz təmasından qaçırlar, hətta bəzən bu körpələri autistik spektr söyləyirlər və s. amma onlar autist deyillər. Çünki onlarla düzgün məşğul olanda onlar tamamilə normal bir nətər deyim, normal yönə yönəltmək olur. Ona görə mən bunu bir xəstəlik kimi deyil, bu hansısa bir davranış pozğunluğudur və bu davranış pozğunluğu yarana bilər. Hətta dediyim kimi 1 yaşına qədər də biz bunu görə bilərik. Əsasən nədən yaranır? Əsasən dediyim kimi daha çox bu məsəl balaca bir 3-4 aylıq belə körpəyə bir də görürsüz ki, telefonda müəyyən multfilmlər göstərirlər, reklamlar və s. Bunlar hamısı tetikləyə bilər bu prosesi. Yəni tetikləmək, yəni ki, bunu inkişaf etdirə bilər. Amma təbii ki, bu biraz da sinir sisteminin quruluşuna da aiddir və ona görə də bunları gördükdə bunu ilk öncə pediatrlar fərq edirlər və fərq edən kimi də mütləq düzgün yönəltməlidirlər. Körpələrin valideynləri artıq bu körpə ilə necə məşğul olmalıdırlar ki, bu bir qlobal problemə gəlib çıxmasın. Bunlar bunu necə yönəltməlidirlər, hansı vəsaitlərdən istifadə etməlidirlər. Psixoloqla görüşməlidirlər, psixiatr ağır formalarda, hətta psixiatrla belə müalicəsi yəni var. Bəli, bu müalicəsi, korreksiyası aparılır və bu uşaqları düzgün yolda yönəltmək olur. Yəni müəyyən vaxt bunu müalicə eləyirlər, sonra misal üçün müəyyən hansısa bir dərmanlar vasitəsilə davam edirlər. İlk 3 ilində, o körpənin ilk 3 yaşına qədər bunu artıq düzgün yönəltdikdə, düzgün korreksiya etdikdə, artıq sonrakı devirləri də həmin yöndə davam etdirərək bu körpəni kontrolda saxlayır. Bəli, kontrolda saxlayıb və müəyyən böyük problemlərə çevrilmədən korreksiya eləmək olur. Sevda xanım, bunu bir neçə tanışlıqda valideynlər də xahiş eləyiblər ki, sizdən soruşum. Deməli, tanışlar arasında elə uşaqlar var ki, ağartı məhsulunu sevmirlər, amma daha çox şirin kəsmiklərə üstünlük verirlər. Nə qədər doğrudur ağartı məhsulunun, elə bir gündəlik ağartı məhsulunu yerində saxlamaq üçün şirin kəsmiklə uşaqları belə deyək, yedizdirmək? Ümumiyyətlə kəsmək, belə deyək, körpələr üçün faydalı bir qida məhsuludur, amma onun çox dadlandırılmışı, yəni çox şirinləşdirilmişi, təbii ki, məsələn şokoladlı, içinə bəzən karamelli və s. kimi qatqılar da olur. Çalışsınlar bacardıqları qədər, yenə dediyim kimi, yəni valideyn onu birinci səfər alıb uşağa verəndə artıq onda körpə onun dadını bilir və onu tələb edir. Amma bunu da müəyyən qədər belə deyək, miqdarını, bəzən görürsünüz ki, adi normal kəsmiklə qataraq, onu birin-birə qataraq müəyyən miqdarını da artırmış olurlar və şirinlik səviyyəsini, yəni ki, bir qədər endirmiş olurlar. Bu şəkildə eləmək olar, yəni istifadə etmək olar. Dediyim kimi, biz karbohidratları yox demirik. Karbohidratlar istifadə olunmalıdır. Sadəcə hər uşağın yaşına görə onun miqdarı onun yaşına uyğun olmalıdır. Aşırı dərəcədə istifadə etdikdə körpədə müəyyən endokrin, müəyyən patologiyalar yaradır və bu sabah biz o körpəyə o karbohidratın yerinə məcbur qalıb dərman veririk. Yəni ki, bunlar olmasın deyə hər şey düzgün hesablanıb verilsə, yəni düzgün miqdarda verilsə, yəni bunların arasında məsələn, eyni də yağlı indi biz əgər biz körpəmizi çox yağlı qidalandırarıqsa, elə özümüz də çox yağlı qidalanarıqsa, bizim müxtəlif xəstəliklərə tutulmaq
ehtimalımız, riskimiz artır. Hı hı. Buna görə hər şeyi düzgün hesablayaraq Hı hı. mütləq o şəkildə verməlidir. Və Sevda xanım, fürsətdən istifadə edərək bütün valideynlərə burdan hansı tövsiyələriniz olacaq? Bəlkə hansısa bir sual eşitmək istəyirdiniz, eşitmədiniz. Yəni bu hansı mövzu haqqında özünüz deyə bilərsiniz. Əsas valideynlərə birinci tövsiyəm körpələrinizə ehtiyacı olmayan dərmanları və həkimin məsləhət görmədi, məsləhətini almadan heç bir dərmanları verməsinlər. Çünki biraz bu haqqda doğrudan da ciddi söhbətlər aparmaq lazımdır ki, bəzən görürsünüz ki, valideynlər bir-birindən qonşunun uşağını bu şəkildə müalicə etmişdi deyərək körpələrinə dərmanlar verirlər. Bunlardan qaçınmaq lazımdır bu ilk öncə. İkinci, körpələrimizin yuxu rejimini, qidalanma rejimini və fiziki aktivlik rejimini mütləq düzgün qursunlar. Çünki əsas biz körpələrimizin sonrakı həyatlarını keyfiyyətli yaşamaqdan ötəri təmin etməliyik və bu bizi bir sadəcə onu çox qidalandırıb, yaxşı geyindirib bu deyil. Mütləq biz körpəmizin bütün rasionunu düzgün təşkil etməliyik. O düzgün qidalanmalıdırsa, bir o qədər də düzgün yuxu rejimində yatmalıdır. Düzgün fiziki aktivliyi olmalıdır, havada çox olmalıdır. Bəzən uşaqlarımızı məktəbə göndərdikdə biz bütün gün uşaqları dərs oxumağa məcbur edirik. Bu doğru deyil. Körpə dərsini də müəyyən saat içində artıq etməlidir. Valideyn ona bildirməlidir ki, bu saatın içində o dərslərini bitirməlidir. O saatdan sonra artıq idmana da getməlidir, havada da gəzməlidir, digər körpə uşaqlarla və ya öz yaşıdları ilə mütləq ünsiyyətdə də olmalıdır. Yoxsa biz məktəb rejimi başladı, artıq körpələri hər şeydən təcrid etmək olmaz. Sizə çox sağ ol deyirəm. Mən bütün valideynlərə fürsətdən istifadə edib qeyd etmək istəyirəm ki, hər hansı bir təklifləriniz varsa, bizim Instagram səhifəmizə, aybalan.az səhifəmizə daxil olub yazılırsınız. Daha sonra isə sözsüz ki, bizə şəxsiyə yazıb göndərə bilərsiniz. Və yaxud da elə aşağıda qeyd olunan telefon nömrəsi ilə əlaqə saxlayıb bütün suallarınızı və rəylərinizi bildirə bilərsiniz. Və sonda podkastımızın sonunda qeyd etmək istəyirəm ki, bugünkü qonağım tibb üzrə fəlsəfə doktoru, pediatr, neonatoloq Sevda xanım Əsədova idi. Bir daha təşəkkür edirəm.